kanım soyma. Gitme zara elini dec koyma, elini dec koyma. Başladı vəsiyyət eləməyə, Mola Əli də dayanıb yana yana ağlayıb. Birdən gördü xanım Zəhra, o zərbə dəyən qolum qaldırdı, Mövlanın gözünün yaşını zildi. Neylədi? Sürdü sınan qabırğazını. Əli ağlama, ağlama, ağlama. Məzlum canıma qurban Əli. Əli ağlama, dözə bilmərəm. Sütlü sınan qabırğalarına Mövla dedi Fadimə can neyləyirsən? Dedi Əli can atam peyğəmbərdən eşitmişəm. Əli məzlumun gözünün yaşı hər dərdün dərmanıdır. Əli baxıram görürəm səndən məzlum yoxdur. Mən də yaralıyam, yaralıyam. Alimlər, ay o mədisin sonunda eləşən alim, ay bu mədisin başında eləşən alimlər. Atam ölən zamanıdan nişat edib güləmürəm. Bəlaya tuş olub başım nə illətə biləm. Əli güzəşd elə. Əli Zəhranı bağışla, biz nə deyəcəm, ay qeyrətli kişilər. Əli güzəşd elə, qolum sınıb, ayağıma duram, buram Əli. Gözün yaşını silən mürəm, Əli məni bağışla, ay Əli. Aman, aman, ay, aman, ay. Allah heç kişiyən göstərməz. Ay Zeyid də, İmam-ı Zəman ağa nəzər elə bu nənövün adı ilə qurulan məclisdə. Allah heç kişiyən göstərməzsin xanımı. Həyat yoldaşı xəzdən yollar. Kişivə gələndə görəcək ev səliqəsizdir, səhmansızdır. Xanım xəstə olsa belə olacaqdı. Görəcək uşaqların paltarı yaman gündədir, düzdür. Amma haçan evə gələndə görsəm ev təmizlənib, uşaqlar təzə paltar geyinib, evin kişisi belə sevinər, deyər Allah sənə şükür ol, deyəcək xanımın şəfaat tapıb. Əli Aleyhisselam bu günlərdə azıq gəldi, gördü. İmam Əzən ağa, İmam Hüseyin ağa təzə paltar geyiniblər. Gördü Zeynəbin saçlarına daraq dəyib. Ağanın bilə ürəyi sevindi, Allah deyəsən Fadimə şəfadəm. Evə gələndə qapını döydü. Hər dəfə qapını döyəndə Fatimə açardı qapını. Xanım son günlərdə ayağa durub qapını aça bilmirdi. Seyidlər gərək mənə bağışlasınlar. Xanım qapını aça bilmirdi. Fizzəni göndərdi qapı dalına. Fizzə qapını açanda Həzrəti Əli etiraz elədi. Dedi Fizzə heç vaxt qapını sən açma. Hər zaman mən qapını döyəndə gərək Fatiməm gəlsin qapını açsın. Əlinin ürəyi gəmlən doludur.
Ali Zahra'nı görəndə ürəyi açılır, dərdi azalır. Çünki daim Mədinədə mən kimə salam verirəm, cavabını almırlar. Məzlum almış havayı. Geldi gördü, ev səliqə səhman içində, elhamdülillah, Allah deyəsən Fatimə-i Zəhra xanım yaxşıdır. Fatimə can yaxşı zar, dedi Əli yox, Əli ölür əməli. Əli son günlərdə istədim, ağrıncı dəfə balalarım içimizdir, palpaldarın dəyicəm, istədim Zeynəbin saçlarına daraq vuram Əli. Əli ölür əməli. Bu demək olar. Allah göstərmə, balaca uşaqları, anaları xəstə olan. Bu yaxınlarda elə bir dəfə özüm də bunun şahidi oldum. Bir cavan bir xanım idi, o xəstə idi. Elə bizim, bizə yaxın bir insanı, bir qardaşımızın yoldaşı idi. Bir yaxın, neçə dəfə onun evində gedmişdim, evində məclis verirdi. Uşaqla gəldi mənə qabağıma, dedi, Seydəmi, bizim anamızı dua elə, hələ balacadılar. O qədər böyüdü şovdu. Uşağın anası qəzdə olsa, həkim gələr, həkimə deyər, əmi, yalvarıram, ay doktor, mənim anama yaxşı bax günəm, qoy anam ölməsin. İmam Həsən ağa, İmam Hüseyin ağa əl-ələ verdilər, getdilər Rozəyi Peyqəmbərə, getdilər cəddi Peyqəmbəri qəbri üzrində dua eləyərlər, Allahum məcvü mərdana. Allah nə qədər qəzdə var, qəzdələrə şəfadır. Allah bizim də anamız qəzdədir. İmam Sadıq ağa özü deyir, nənəmiz Fatimə son günlərində bədəni o qədər zəifləmişdi, dərdin heç kimə demirdi. Xəbər alırdı İmam Həsən, İmam Hüseyin, xanım Zeynə, bana sənə nə olub? Bala məndən işiz olmasın, bala məndən işiz olmasın. Zeynədir anamız sağına keçirəm, üzün dolandırır sola, soluna keçirəm, üzün dolandırır sağa. Üzün məndən gizlədir, dedim ana bir belə atıvə yoxdur, ana qızdan utana. Bir belə atıvə yoxdur, ana qızdan utana. Ay səsimi eşidən analar, hansı ana qızının yanında üzünü örtər, başını örtər, balasıdır. Bir belə atıvə yoxdur, ana qızdan utanır. Yol yarıb olmaz səni, belə sızıldırsan ana. Bax İmam Həsən, İmam Həsən ələlə verdilər Peyqəmbər qəbrinə, Mədinəni görənlər. Gəldilər ki, orada dua eləsinlər. Amma alimlər, ustadlar, ay məclis əhli elə oradaca bildilər anamızın son günüdür. Necə bildilər? Çünki iki qardaş, iki imam, ərşin küpələri, cənnətin ağaları, gələndə babaları Peyqəmbərin qəbrinə mələklər deyərdilər, yol verin Fatimənin balaları gəlin. Amma bu günlər iki qardaş olar gələndə mələklər ağlaya-ağlaya dedi, yol verin Fatimənin yetimləri gəlin. Ana, bana, bana, lay, lay. Ya Zəhra, ya Zəhra, ya Zəhra. Allahu Ekber, Allahu Ekber. O qoyla Kərbəla istəyənlərin tərəfindən İmam Hüseynin adına xüsusi işarə edeyim. Bir mərsiyə ilə bitirək, çox vaxtı tutmayaq. O cənazəni ki qoydular evin qabağında, Həzrəti Əli baxırdı, balalarım, ana ilə vidalaşmağa gəlin. Hər balanın vidalaşmağı, amma burada alimlər oturub olan məndən də bunu gözəl bilirlər ki, İmam Hüseynlə xanım Zəhranın ayrılmağı, vidalaşmağı. Mələklər dedi ki, Əli, ayır günər Hüseyni Zəhranın cənazəsindən, yer göy qan ağlayıb.
çünkü İmam Şinaga geldi dedi ana. Ben Hasan sen yanıma gelmişim sen. Sen beni kucaklamışsın. Vesiyetlerinde de İmam Şeyh'ini möhkem tapşırdı Hazreti Ali'ye. Dedi Ali sinem işte ben sen beslemişim. Her diyende ana can sezlemişim. Bilmirem huliye ben neylemişim. Bilmirem huliye ben neylemişim. İmam Hüseyin ağa yapıştı. Deyirlər Hazreti Fatıma-i Zehra'nın mübarek cenazesinden. İmam Ali bu sanki bu dillerle buyurdu Hüseyin. Ağarmış zül fünel çek demem cüsusine değmem. Ali döpsün sözüm yok Veli bazu sine değme Sıkıp kapı divar cismin Sünen kabrına değme Bala anan yaralıdı Elinden öp Hüseyin Peyman'ım dur ayağa Elinden öp ana vurun ay bala Ay bala Oh, vaveyla eyyame matemdi Sahibe zaze raceddi khatemdi Oh, vaveyla Oh, vaveyla eyyame matemdi Sahibe zaze Raceddi khatemdi Ey Gül-i Taha Ya Zehra Ya Zehra Ey Gül-i Taha Ya Zehra Ya Zehra Ey Gül-i Taha Ya Zehra Ya Zehra Ey Gül-i Taha Ama desin Ya Zehra, Ya Zehra Sessüze kurban bir de Ey Gül-i Taha Ya Zehra, Ya Zehra Ey Gül-i Zehra